Xeyr olsun. Allah Azərbaycan xalqına kömək olsun. Şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, yaralılarımıza can sağlığı arzu edirəm. Əziz dostlar, şok xəbər verim sizlər üçün Paşinyan haqqında. Deməli Nikol Paşinyan da bunladır. Əziz dostlar, bax videoya diqqətlə baxın. Görün Nikol Paşinyan kim məlubdu? Bizim cənab prezidentimiz bir neçə il bundan qabaq lazım gələndə, lazım gələcək, lazım gələcək. Biz də əhali, xalq da deyirdik ki, ə, lazım gəl, ə, nə oldu, lazım gəlmədi, lazım gəlmədi mi? Siz siz təsəvvür eləyin. Payxları bir TikTok videosuna baxanda, o orada eşitdim ki, deməli, həqiqətən gülməli də belə Ə, çox belə olaq qulaq asanda gülməkdən cırıldım da eləyəm. Cırıldım deyəndə yəni gülməkdən öldüm da eləcə ürəyim yatırdaz qalmışdı. Ha, deməli əzizlərim, Nikol Paşinyanın anası Azərbaycanlı bir kişi belə ə növə vaxtı indi ola bilsin bu İcevandandır da belə deyək də qazağın büründə hətta belədir. Ola bilsin qazaqlı kişi həll elib bunu anasını da belə deyək ha. Əliyəndə deyib oğlun olsa lazım qoyarsan. Qızın olsa lazım məq qoyarsan. İndi ə, deməli bunun adı lazım paşım yandı. Lazım paşım yandı. Xəbərdir var əziz dostlar. Bax şok xəbər verim sizlər üçün. Bu indi bizim cənab prezidentimiz İlham Əliyev ə, indi o deyir deyə neçə illər bundan qabaq elə, yəni bu prezident seçiləndən 2003-cü ildən bəri ə, İlham Əliyev həmişə deyirdi ki, lazım gələndə ə, yəri gələndə İrəvanı da götürəcək, belə iti qovan kimi qovacaq. Hə, bax belə bir sözlər işlədirdi. E, əhəm, deməli, indi bu 2020-ci ildə lazım gəlibdi də, bu 2018-dən də gəlibdi. Deməli, ə, lazım həll olunur da, lazım gəlibdi. Lazım gəlib biz bütövlükdə Qaraqabax torpaqları da Azərbaycanı, Azərbaycan əhalisinə, Azərbaycan xalqına veriləcək və sonra da obsi torpaqlarımız, yəni o lazımın vasitəsi ilə bütövlükdə Azərbaycan türklərinin yenə əqidətar dəyərlə ərazisi olacaqdır. Bir daha arz edirəm. Allah bütün şəhidlərimizə qəni-qəni rəhmət eləsin. Ali baş komandanımız, cənab prezidentimiz İlham Əliyevə də Allah can sağlığı versin. Xalqımıza Allah kömək olsun. Ordumuza belə həmişə dəstək olağın. İmkanlı şəxslər, imkanlı şəxslər çalışdılar ordumuza, əsgərlərimizə, zabitlərimizə dəstək oldular. Yəni ə dövlətimiz tərəfindən ıı, yeməkləri içməkləri yəni təyin edil, yəni həll olunur da belə deyək. Amma heç olmazsa belə deyək də indi baxırıq, qulaq asırıq da belə deyək də sosial şəbəkələrdə, TikTok-da, Instagram-da ə cin məsəl üçün oğlanlar var, imkanlı şəxslər var ki, məsəl üçün 150 blokdur, siqaret alıb aparıramdır, belə Allah canını sağ eləsin, Allah min əvəzini versin. İndi amma bəziləri var da, məsəl üçün ay füzulün belə gəldi, getdi. Ay mən belə lotu kim oğlanam belə elə. Ay indi baxırsan, o dəfə Xəzar TV-yə çıxartmışdılar. Belə nəsa qaşlı qavaqlı dolmuşdu. Bilmirəm nə olmuşdu. Ə özdə nə qədər olmasa torpağın işğaldan azad olubdu. Qavaqçı ki, kim belədir orada? Hə, bir nə olubdu? İndi bilənlər bilər kimlə danışırıq, hamonundan danışırıq elə. Əsas odur, mən nə, kimdən danışmaq istirdim, lazım. Lazım, sağ ol. Azərbaycan xalqına dəstək olursan, lazım. Lazım, ə, çalış Bitv İrəvanı, Göyçəni, Nəlimi Cəvanı hamısını ver Azərbaycan Azərbaycan ərazisi yenə həm ə, ə, ərazi olsun da 114 min kvadrat kilometrimiz. Yəni indi 29 min sürdədir. Belədə də səndədir ay lazım. Səndə də belədə də 29 min kvadrat kilometr səndədir. Qaraqabax Qaraqabağ çıxmaq şərtiyinə darbandımız var, borcalımız var, nə belə inşallah onlar da yavaş-yavaş Azərbaycanın ərazisinə qoşulacaq. Əsas əsas odur ki, bu lazım bizə dəstək oldu Azərbaycan xalqına, dəstək oldu. Deməli, Prezidentimiz onu demək istirmişdi, lazım gələndə hər şey həll olunacaqdır eşqoltum bizim cənab prezidentimizdə, uzaq görən prezidentimiz var, olsun. Deməli bu e, 20, 20 bizim 20 manatımız var, e, 20 AZN-imiz. Onun da simvolu bir başqa bir simvol imiş. E, siz, siz bilənlər on da yenə bu günlərdə bir araşdırmacı var, bir adını çəkmək istəmirəm, reklam TikTok-da e, araşdırmalara aparır da belə də də TikTok da çəkilişlər aparır. Qabaqlar YouTube-da idi, indi YouTube-dan nə alınmır. Hə o dediklərin 20 manat, deməli bu Qara Bağın simvolları da belədir də. Yəni 20-ci ildə Qara Bağ torpaqları işğaldan azad ediləcək, tər təmiz, Allahın köməyiylə. Allah bir daha əskərlərimizə, zabitlərimizə kömək olsun. Bu günlərdə yenə şəhidlərimiz var bütün şəhidlərimizə Allah rəhmət eləsin. Vallah nə ə, nə tərdim, əlimizdən nə gəlirsə, yəni dua eləyəri, ancaq hər gecə dua edirəm, hər gün dua edirəm. Belə ə, Allah şəhidlərimizə ə, rəhmət eləsin. Ondan sonra döyüşən qardaşlarımıza Allah kömək eləsin. Bu günlərdə bir yaxın qardaşımız var, o da ə, yəni irəli getdi də irəli gedir belə deyək özü demiş ya. Laçası odu inşallah Allah Ermənistanın nəfəsini alsın. Lazım da ə, lazım da bizə ə, Azərbaycan xalqına dəstək olur. Sağ olun. Sağ olmasın heç ona lazımı. Ə, Deməli, öpürəm. Bir daha Allah ə, cənab prezidentimiz, ali başkomandanımız, hörmətli ə, prezidentimiz, xalqın yanında olan, xalqla bir yerdə olan hörmətli İlham Əliyev cənabları, cənab cənab ali başkomandanımız, yəni düzen siyasəti deyiləm ki, belə dalbadal -dal sözləri, ya, belə maraqlı deyəm. Əsas odur ki, nə nədən danışmaq istəyirdim, mən lazımla, lazım deməli gəlibdi, inşallah 2020-ci ildə təmiz Qarabağ torpaqları işğaldan azad edilir oğlanlar yəni, tər təmiz işxaldan azad edilməlidir. İndi deyilənə görə deyirlər ki, 7 rayonu ə, təmiz boşaldaq. Hə bir dənə Qaraqabız bizdə qalsın. Qaraqabız müxtar vilayəti bizdə qalsın. Hay hay onu görməzsiniz. Çopay oğlan nə şəhərlər dırramala. Alçaq beqəriyyətli erməni dağaları. Dağa dəysiniz, kiçiksiniz, itsiniz, it alçaq it yenə sədaqətsizdirsiniz, sadaqətsizdiniz. Ən şərəfsiz ərmənlərsiniz. Şərrməni alçaqdanam, ən aşağı səviyyəsizdılar. Azərbaycanın torpağında, türkün torpağında gəl dövlət quruyunla, Türkiyə də raket atı ilə, nəqtə raket atırsa, tüdüyün biri tüdüy lazım, ağlı o. lazım sən Azərbaycan xalqına lazım idi ki, yəni bax bu işlər oldu. Var olsun. Var olsun Azərbaycan xalqı. Sənin də lazım başına birən elə toçqa atacağıq ki, toçqa yox, e, iti qovan. İti qovan. İti qovan kimi qovacaqıq səni də. Sənin o ətrafındakılar da səni bütün tayfanıza da tayfanızdır e, xalq döyüsünüz tayfanızı tayfanıza nə deyək alçaqlar əziz dərim öpürəm bir daha allah bütün əsgərlərimizə zabitlərimizə sərhəddə olan səngərdə olan döyüşdə olan və əsgərlərimizə kömək edənlərə, ə, ə, zabitlərimizə kömək edənlərə Allah hər birinə can sağlığı versin. Yəni döyüşdə olan qardaşlarımıza Allah can sağlığı versin. Allah qorusun. Güllədən, snaryatdan, nəlimdən, raketdən ə, hər bir şeydən Allah qorusun. İnşallah sağ-salamat, təhlükə ilə Allahın köməhliyi ilə Ə, yəni lazım da gəlibdi. Yəni hər şey həll olunur. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Bu günlərdə yenə şəhidlərimiz olubdu. Yəni bayaqlar dedim. Qazilərimizə indi adlarını çəkməyək ona görə ki, çünki ə, ola bilərsin mənfur düşmənlərimiz nəsa başqa cür, ə, alçaqlıqlar edəllər belə deyək qazilərimizə də Allah can sağlığı versin inşallah hər şey yaxşı olacaqdır düzdür deyə o nə tərdəyəllər şəhid olmasa da və, ə, torpaq almaq olmur amma ə, şəhidimiz az olsun ölənlərimiz az olsun qaçanlarımız olmasa ancaq irəli getmək lazımdır. Qorxmaq lazımdır. İnşallah yaxşı olacaqdır. Mən də özüm də istiyardım nə sə eləyəm ancaq olmaz. Ana Allah'a qurban olum. Mənim qardaşlarım qabaqdadır. Bu gün də yenə yəni bir qardaşımız getdi, irəldədir. Allah onu da qorusun. İnşallah Yəni zəbitdir, cazibətdir. İnşallah tezliklə o da gəlib Şuşada bayraq, Azərbaycanın üç rəngli bayrağını salacaq. Öpürəm Allah. Allah hər birinizə kömək olsun qardaşlarım. Allah hər birinizə kömək olsun. Və və fəxr eləyirəm ki, Azərbaycanlıyam. Mən fəxr edirəm ki, fəxr eləyirəm ki, Mən də işçi oğluyam. Mən də özüm də döyüşdü olmaq istəyirdim. Mən də istəyir, istəyirdim. Qismət olmadı mənə neyim. İndi ola bilərsən kimlərsə baxar, baxar videomə. Amma yenə yəni, məndə istəyirdim döyüşdü olum, olmadı. Qismət olmadı. Allah özü kömək olsun. Allah'a qurban olum. Allah xalqımıza kömək olsun biz ermənin nəfəsini kəsməli, erməni, erməni məhv edilməlidir. Erməni bir də bir şey deyim, bu televiziyalarda ə, indi yardıma düşdikdə paqrvat eləyirəm də belədir. De. Deməli televiziyalarda bu ermənləri yaman təbliğ eləyirlər. Xahiş edirəm o televiz televiz televiziya aparıcılarından yaxud o rejissorlarından xahiş edirəm ki ə ermənləri təbliğ eləmirik. Biz bizim birlənmə bir yerdə erməni yaşayamamalıdır. Erməni yaşayamamalıdır birlənmə bir yerdə. Çünki erməni çox alçaq, əyci, cındır. Nəlimən nə, nə deyir cənab prezidentimiz də demişdi, daban ayaq altıdılar da belə deyək də ayaq altıdılar. İti qovan kimi qovacaq bizim ə, dövlətimiz, ordumuz sizi, ay ermənlər. O Bakıda, hələ Bakıda yaşayan ermənlər var ha, onlara da demək istəyirəm ki, qaçın, qaçın Azərbaycanla. Sizi i̇ti qovan kimi qovadi. İti qova totalitar dövlət düzdür, amma ya amma amması var da. Siz Azərbaycan türklərinin, Azərbaycan xalqının Azərbaycan türküləri ilə, yəni 97% Azərbaycan türküyükdə, belədir. İndi 3% qeyri millətlər var da, qeyri xalqlar var. Onlar da bizim qardaşlarımızdır. Tağışdır, ləzgi, avardır, coxuddur, geyr tatlardır, belədir də qeyri nə tər deyirlər, etnik xalqlar belədir də az xalq az saylı xalqlar belədir. Onlar da bizim qardaşlarımızdır, talışlar da döyüşdə iştirak edənlər, ləzgilər də, avarlar da Allah hər birinə Allah hər ə, birinə can sağlığı versin. İndi şəhid olan qardaşlarımıza da Allah rəhmət eləsin. Yaralılarımıza da Allah can sağlığı versin. Əzizlərim, yəni bu videonu çəkməkdə yenə deyirəm ki, əsas lazım haqqında danışdım ki, yəni bu lazım ə, lazım paşinyan, lazım paşinyan gəlib də, yəni 2020-ci ildə gəlib lazımımız, bizə lazım olan lazım paşinyan imiş deməli. Ə, ki bu də gəlib indi <laughs> demə ha kulağa saldı həqiqətən də mən çox belə güldüm lan elə lazım bu lazım paşinyanla çox məzələnirlər belə perkolun videoları düzəldiblər mətullardan də İlham Məliyevməyə it demişdir. Mən mən hər söz demişdir. Bir də nə deyə o düşük sözündən yerindimiş. Ə səfiri oğul, səfiri yə lazımam deyirəm də, lazım paşinyana deyirəm. Ə, alçaq bəy qəriyar. Sən qeyrətini tüprəmə alçaq. Sən hər söz deyilir. Bir də düşük sözünü götürə bilsə boynu yerə çox bay lazım paşinyan. Alçaq bəy qəriyar. Ay. Allah Allah xalqımızı qorusun. Allah Allah xalqımıza kömək olsun. Azərbaycan xalqına kömək olsun. O bir də bir, o TikTok-da bir yaman o elə bir trendə düşüb nədir? Bir erməni eşq şairi belə saqqallı, belə belə donzo oxuyur da belə alçaq indi gör Azərbaycan xalqını qorxudu öldürərlər öldürərlər nəlim nagarlar bilir elə ayonu da demək istəyirəm ki birdən təsadüfən videomə baxan ona da demək istəyirəm ay sənin var yoxun qızınız nə elə bəlkə ölübsən orda gündə bilək hardasan bəlkə də Bakıdadasan bəlkə də Tiflisdəsən hardasan Moskvadasan hardasan yalan danırsan mən Qarabağdayam sən var yoxun ağdın cundur sənin alçaq beqəriyyət azərbaycan xalqı qorxaqdır e, deyədik canlar zornaya yığını zornalar şərəfinizə də sizə papalıdın yerə çox olmasın narahat olmayın sizə iti qovan kimi qovuruq. İti qovan kimi qovuruq Azərbaycan xalqının igid oğulları, mərd döyüşən qardaşlarımız iti qovan kimi qovurlar sizləri. Sizləri yox heç məskiyanlar nallanma lazım lazım paşinyan nallanma Köçəryan, Köçəryan Ayxan təsərrürelər Köçəryan. Ay, Bağdaçaryan, Ləymaynan. Bunlar hamısı belə çıxır Azərbaycanlılardır da. Analarını Azərbaycanlı kişiləri həll elib, belədir. Analarını Azərbaycanlı kişiləri həll elib, Erməni qızlarını. Aa, erməni qızları da bura belə bura maskı olurdan qəşin Azərbaycan kişiləri də həll eliyiblər də. İndi özündə də Azərbaycanda indi özündə də var da Erməni xalaşqaları var, Erməni qızlar, öz qızları burada yaşamırlar, bəyən kimi qaçırlar Rusiyə, Rusiyə gedənlərdə belə deyildi. Az da xalaşqalar durur da burada, məsələn, Kaliya, Tanya adları nalımaydı. Az turba tur, Rus adlarda, Slavyan kədlər qolları özlərinə. Şuşan, nalımna Şuşan. Şuşan, Şuşan həvəc Şuşa şəhərinin adına uyğun qolubdu. Şehran, Tehran nalımındır. Çixi janlar qollar. Məhsul lazımdır. Lazım paşinyan. Sən Qara Bağ tez dinə özümüzə gələn həftə təmiz boşaldı yəni bu bazar günü təmiz boşaldı ilə Qarabağ ay lazım paşinyan bax başlığı belə qoyuram lazım paşinyan sənim bu həftə Qarabağı təmiz boşalt Azərbaycan xalqı gələn həftə Qarabağda pa Şuşada nam çədirdizəndənəm cı, mən Xankənddə, Şuşada, Ağdamda, Qubadlıda hər yerdə konsertlər olsun. Belə ə, o bəzi muğənnilər var, özlərinin lotu deyən muğənnilər də gətsinlər orda mahnı oxusunlar. Heçinə əzizlərim, bir daha Allah şəhidlərimizə qəni-qəni rəhmət eləsin ə indi belə dəyərlə bu ə, döyüş videosu paylaşmaq olmaz çünki kard o deyillər koordinatlar verilir çünki bu günlərdə elə bir lazımlı zabitlərimiz şəhid olub ki, yəni ona görə ə, ad da çəkmirəm, yəni adını da çəkmirəm, nə şəkil şəkillərini paylaşmıram. Mən adətən mən Facebook-da şəkillərini paylaşmıram anda bir iki nəfəri paylaşdıq. O da ki, gördüm öz qohum Əqrəbəsi paylaşır. Daha şəhid olubdu da, belədir. Allah rəhmət eləsin. Mən Facebook-da paylaşmıram. Bir də belə deyək də, Müdafiə Nazirliyinin videosundan götürüb paylaşıram. O da gördüm nə səbəb belə şikayət gəlib, daha sildim. Ay, yəni, olmaz, olmaz, onun üçün əsas odur ki, dövlətimizə sadiq olaq, dövlətimizi ə yəni bu tövlü yuğurunda belə hökumətin yanında olaq, belə deyək də dövlət başçımızın yanında olaq, prezidentimizin, müdafiə nazirinin. Yəni elə eləyək ki, yəni hər şeyə hər şeyə əməl eləyək də, hər şeyə əməl eləyək. Və məsəl üçün deyirlər ki, 21.00-a kimi ə 21:00-dan sonra evdən çölə çıxmaq olmaz, hə, çıxmaq olmaz. Yəni vacib işin varsa, hə, məsələn, daxili işlər nazirliyinə bildiriş verirsən, məsələn, hətta vacib işinlə oturub gedə bilərsən, o başqa məsələ. Ancaq boş-boşuna gəlib çayxana, nəlim, orada, burda, onsuz da çayxana da işləmir, belədir. Əsas lazımlı şeylər, məsələn, odalar lazım olan şeylər, hə, əlbəttə. Əsas odur, əzizlərim, xalqımız və dövlətimizə sadiqdir. Dövlətimizin də prezidenti, ali başqomandanımız xalqımızın yanındadır. Yəni xalqımızla bir yerdə ə, ordumuzu, ə, yəni qüdrətinə, yəni Azərbaycan xalqına belə başdı lazımdı. Biz, bu bu barədə çox danışacağıq inşallah. Əsas odur mən lazım paşinyandan danışmaq istəyirəm ki, yəni bu lazım paşinyan gəlibdi. Lazım paşinyanın atası Azərbaycanlı imiş belə öyrənəndə, yəni lazım paşinyanın atası Azərbaycanlı imiş, Azərbaycanlı kişi imiş özü də elə deyəsən belə oturan da əlbəttə qarda xılıdır çünki lazım paşınyan İcevandandır. Yəni İcevandandır. Ona görə yəni hər şey yaxşıdır. Super. Yəni amma düzdür. Çox şey danışmaq olmaz. Yəni əsas odur ki, şəhidlərimizə Allah rəhmət eləsin bir daha qazilərimizə də can sağlığı versin. Allah zabitlərimizi, əskərlərimizi döyüşdə olan, öndə olan ə, zabitlərimizi, əskərlərimizi Allah qorusun. İnşallah təzdiklə, təzdiklə, yəni hər şey ə, bu tövlükdə həll olunsa Allahın köməyi ilə, Allahın köməyi ilə bir də ki, bizim güclü ordumuzun və əskər və zabitlərimizin sayəsində mənim qardaşlarım tezliklə Qarabağ torpaqlarını işğaldan azad edəcəklər Allahın köməyi ilə və itiqovan puamımızın sayəsində lağımı da yerə gələndə vur axırda lazıma vurub öldürmək lazımdır ki, yəni daha lazım gəlməsin. Elə bir dəfəlik oldundan belə dəhtə iti qovanla həll olunsun. Ümid edirəm, əzizdarlarım, bir daha Allah hamımıza can sağlığı versin. Canımız sağ olsun. Belə xalqımıza Allah kömək olsun. İnşallah ə, səbirli olaqlar. Əsas o da bir də bir şey deyim ki, yəni o bu döyüş bölgəsini çox paylaşmayın. İndi mən mən e, nə tərcəh nazirləy səhifəsindən götürüb paylaşıram. Yəni paylaşmışam bir iki dənə video olsun. E, Ordan götürüb paylaşmışam. O da görürəm ki, deyirlər ki, paylaşma olmaz, paylaşma olmaz. Əsas odur nə, dəstəyimi bildirmək istəyirəm. Dəstəyimi bildirmək istəyirəm. Çünki e, bu e, YouTube kanalıdır. Yəni e, YouTube kanalımdır. Mən özüm istəyirəm ki, xalq e, ordumuza dəstəyimi bildirəm ki, yəni mən də bir qardaş kimi, bir qardaşlarım sağ olsunlar, ərzəldə öndə Allah hər birinə can sağlığı versə inşallah yaxşı olacaqdı Allahın köməyi ilə öpürəm